Köhnə sevdam, məhlənizdən keçirəm. Birdən-birə yar, könlümə düşmüsən. Hiss elədim qızdırmam var, xəstəyəm, arzuladım nar, könlümə düşmüsən. Əlim gəlməz qapınızı döyməyə. Çağırıram, gəl bir alma dərməyə. Əlləşsən də köynəyimə girməyə, yaxası dar, dar, könlümə düşmüsən. Gözün yolda gözləyirsən işarə. Görəm bu qız dönüb gələr dübarə. Xəbərin yox xəbərdən ay biçarə. Qapıda yar, yar, könlümə düşmüsən.